Soranlara mən buyurdum, anlatayım nəsiyəm. Mən çeynənən bir ölkənin haqq bağıran səsiyəm. 5 may Milli İstiqlal şairi, dövlət himnimizin sözlərinin müəllifi Əhməd Cavadın doğum günüdür. Bütün həyatı və fəaliyyəti boyu doğma xalqına xidmət edən böyük şairin ata yurduna, dünyaya göz açdığı Şəmkirin Seyfəli kəndinin tabiçiliyində olan Mehrili Trestinə yol aldıq. Təəssüf ki, kənddə şairin adını daşıyacaq hər hansı nişanə yoxdur. Nə küçə, nə büst, nə də barelyef. Büyük şəxsiyyəti xatırladan sadəcə 6 yaşına dək yaşadığı, hazırdaysa uçub dağılan evdir. Əhməd Cavadın yurt yeridir bura. Ha, buradan da o qayda imkansızlıqdan gediblər ana qohumlarının yanına, gedib Gəncədə qalır. Bir deyirsən, deyir, gəldi buraya. O vaxtı tələbə ki, geyimli-keyimli. Gəldi, dedi, hamı ilə görüşürdü, eləyirdi. Seyfəli kəndində yaşayan şairin qohumları ilə həmsöhbət oluruq. İslam Əliyev deyir ki, Əhməd Cavadın anası Yaxşı xanım onun nənəsinin bibisidir. Əhməd Cavad 37-ci ildə tutulandan sonra uşaqlar Yılmaz, Tukay, Aydın müəllim, hamısı onlar nənəmin yanında qalıblar, nənəm saxlayıb, böyüyüb, Aydın müəllim müəllim işləyib o vaxtdan, o birəri də qutarıb oxuyub, hərəsi bir sənətdə. Türk dilini də, Gürcü dilini, Rus dilini, Ərəb dilini hamısını sərbəst bilirdi. Əhməd Cavad da Respublikada yaxşı yazışı kimi, şair kimi hamısının hörmətini qazanmışdı. Bir də ki, Mikail Müşfiq Cavan gənc olur, Mikail Müşfiqə elçi gedirlər. Əhməd Cavad yoldaşı, Hüseyin Cavid onun yoldaşı gedib evləndirirlər. Mir Cəfər Bagirov deyir ki, bizim Rusiyanın Puşkin olan kimi bizim də Əhməd Cavad var. Yəni, Respublikada deyir, Əhməd Cavaddan savadlı zatı yoxdur. Onu da xain yoldaşlar buna imkan vermirlər. Sonra 37-ci ildə o repressiya devrində Əhməd Cavadı, Mikail Müşfiqi, Hüseyin Cavidi neçə nəfərləri tuturlar. Salam Türkün bayramı. 37-ci ildə Mikail Müşfiqlə buna qısa müddətli məhkəmə eləmişlər. Onları harda güllələyiblər, hələ onların ikisinin meydi bilinmir. O, məhkəmə vaxtı Şükürə xanıma hakim deyir ki, sən Əhməd Cavadın ideyasından, ideologiyasından mən imtina eləyirəm, səni azad buraxaq. Ancaq Şükürə xanım deyir ki, mən Süleyman bəy kimi kişini tapdadım, ayaqladım, Əhməd Cavada qoşuldum, gəldim. Mən indi onun fikrindən, onun ideyasından imtina eləsəm, Əhməd Cavada bu ondan ölümdən ağır olar. Mən ondan imtina eləmirəm. Ona görə də Şükürə xanımı da həbs eləyirlər və Qazaxıstana sürgünə göndərirlər. Körpə vaxtdan Gəncəyə köçüb, sonra Bakıya köçüb. Ancaq Əhməd Cavad ömrün axırına qədər kəndə daimi gəlmiş və kəndi gənclərin oxumasında təbliğat aparmışdı. Kənddə heç olmasa onun adına bir küçə, büst, abidə, bir klub yoxdur. Xahiş edir, aidiyyəti qurumlar bununla bir məşğul olsunlar. Hər yerdən gələn qonaqlar olur. Soruşurlar, Əhməd Cavad harada yaşayıb? Əhməd Cavadın müzeyi varmı? Əhməd Cavadın heykəli varmı? Türkiyədən bir neçə ilim ondan əvvəl iki nəfər gəldilər, burada məni götürdülər, Əhməd Cavadın anadan olduğu yerə apardılar. Getdi orada, heç bir şey də yox idi. Bir şey də xaric dilədilər ki, heç olmasa bizi Əhməd Cavadın həyat yoldaşının, oğlanlarının qəbirin üstünə apar, göstər. Apardım, göstərdim onları. Toylarımızda elə musiqi birinci çalanda Əhməd Cavadın himni çalınır. Allahın da olsun. Bütün Seyfəli cəmaat istəyər ki, burada onun bir ev müzeyi, ya heykalı, ya nəsə bir şey olsun ki, gələcək uşaqlarımız ona baxsın, fəxr eləsin.
Əhməd Cavad 1920-ci ildə Azərbaycan parlamentinin üzərindən çıxardığı və güllələrdən dəlik deşik olan üç rəngli bayrağımızı 1937-ci ilə, yəni qətlə getirildiyi günə qədər qoruyub saxlaya bilmişdi. Xatirəsi hər bir azərbaycanlı üçün ehtiramla anılan istiqlaliyyət şairinin ruhu şaddır artıq. Çünki ruhumuzun qidası olan himnimiz bugün zəfər təntənəsini yaşayan Qarabağda, Cıdır düzündə səslənir. Qeyd edək ki, ölkə başçısı İlham Əliyev Azərbaycan xalqının istiqlal mübarizəsinə layiqli töhfələr verən vətənpərvər şair Əhməd Cavadın anadan olmasının 130-cu il dönümünün qeyd olunması ilə bağlı sərəncam imzalayıb.